Qafqazın ən böyük sənaye parkı olan Sumqayıt Kimya Sənaye Parkında bu gün daha iki müəssisə fəaliyyətə başlayır və beləliklə burada müəssisələrin sayı 26-ya çatır. Ancaq bu yalnız fəaliyyətdə olan rezidentlərin say artımı deyil, investisiya, məşğulluq və ixracın genişlənməsi deməkdir. Prezident İlham Əliyev Sumqayıt Kimya Sənaye Parkında Kartaş Kimya Məhdud Məsuliyyətli Cəmiyyətinin tikinti kimyəvilərinin istehsalı zavodunun açılışında iştirak etdi. İqtisadiyyat naziri Mikayıl Cabbarov əvvəlcə ölkəmizdəki sənaye zonaları və Sumqayıt Kimya Sənaye Parkının fəaliyyəti barədə dövlət başçısına məlumat verdi. Bildirildi ki, hazırda Azərbaycanda 9 sənaye parkı və 4 sənaye məhəlləsi var. Sənaye zonaları üzrə indiyədək ümumi investisiya həcmi 8,1 milyard manat olan 170 sahibkarlıq subyektinə rezident və ya qeyri-rezident statusu verilib. Sahibkarlar tərəfindən sənaye zonalarına 6,9 milyard manatdan çox investisiya yatırılıb və 10.600-dən çox daimi iş yeri yaradılıb. Ötən müddətdə sənaye zonalarında 16,2 milyard manatlıq məhsul satışı həyata keçirilib. Bunun da 5,2 milyard manatlıq hissəsi ixrac edilib. Azərbaycan prezidentinin 2011-ci ildə imzaladığı fərmanla yaradılan Sumqayıt Kimya Sənaye Parkı ölkəmizdə ilk, Cənubi Qafqazda isə ən böyük sənaye parkıdır. Ərazisi 613 hektar olan parkda neft, kimya və digər prioritet sənaye sahələri üzrə rəqabət qabiliyyətli məhsulların istehsalı və emalı müəssisələri fəaliyyət göstərir. Burada ümumi investisiyalarının həcmi təqribən 6 milyard manatdan artıq olan 39 sahibkarlıq subyektinə rezidentlik statusu verilib ki, onların da artıq 24-ü fəaliyyət göstərir. Sumqayıt Kimya Sənaye Parkında 2025-ci ilin birinci rübə ərzində ötən ilin eyni dövrü ilə müqayisədə istehsal 14,2%, ixrac isə 17,2% artıb. Hazırda burada 6000-dən çox insan daimi işlə təmin olunub. Parkda istehsal olunan məhsullar 70-dən çox ölkəyə ixrac edilir. Kartaş Kimya MMC-yə 2022-ci ilin iyulunda Sumqayıt Kimya Sənaye Parkının rezidenti statusu verilib. Təməli 2023-cü ildə dövlətimizin başçısı tərəfindən qoyulan zavodun tikintisi üçün 2,5 hektar ərazi ayrılıb. Türkiyənin qabaqcıl avadanlıqları ilə təchiz olunan müəssisədə məhsul çeşidləri üzrə 7 istehsal xətti qurulub. Zavodun ümumi istehsal həcmi illik 295 min ton təşkil eləyir. İstehsalda istifadə olunan əsas xammal ölkə daxili resurslar hesabına təmin olunur. Yeni zavodun fəaliyyətə başlaması məhsul çeşidinin artırılması ilə yanaşı daha əvvəl istehsal olunmayan məhsulların istehsalını təmin eləyərək idxalı əvəz eləyəcək. Bununla yanaşı məhsulların Türkiyə, Özbəkistan, Qazaxıstan, Türkmənistan, Rusiya və Gürcüstana ixracı nəzərdə tutulur. Qeyd eləyək ki, burada sement əsaslı quru qarışıqlar, su izolyasiya, döşəmə materialları, sement üyüdücü qatqıları, beton qatqıları və onun əsas xam malı istehsal olunacaq. Zavodda artıq 102 nəfər işlə təmin edilib. Növbəti mərhələdə isə işçilərin sayının 245 nəfərə çatdırılması nəzərdə tutulur. Layihənin investisiya həcmi 25 milyon manat təşkil eləyir. İqtisadiyyat Nazirliyinin tabeliyində Sahibkarlığın İnkişafı Fondu tərəfindən müəssisəyə 6 milyon manat güzəştli kredit verilib. Sumqayıt Kimya Sənaye Parkında fəaliyyət göstərən bu müəssisə rezidentlərə verilən güzəştlərdən yararlanıb.